İstiqlal mübarizəsi, milli azadlıq hərəkatı heç vaxt sönməyib. Bu, daimi, fasiləsiz şəkildə davam edib. Bəzi illərdə bu açıq şəkildə özünü büruzə verib, bəzilərində gizli şəkildə, bəzilərində isə artıq 80-ci illərin sonunda bir vulkan püskürməsi şəklində artıq milli istiqlal mübarizəsi ortalığa çıxır. Həmin illərdə böyük repressiyalar olub, böyük qırğınlar olub. 20-ci ildən sonra kütləvi həmən qırğınlar nəticəsində biz böyük ziyalı nəsli itirmişik, böyük mübariz insanları itirmişik. Ancaq buna baxmayaraq onları əvəz edən insanlar da yaranırlar, onları əvəz edən ürəyində istiqlal eşqi olan insanlar da meydana çıxırlar və onların mübarizəsi də gətirib onu çıxarıb ki, həmən istiqlal alovu heç bir vaxt sönməyib. Azərbaycanın dövlət müstəqilliyinin əldə edilməsi üçün fədakarlıq göstərdikləri bir vaxtda bir qrup deputatlar və vəzifə sahibləri müstəqilliyin əleyhinə kəskin çıxışlar edirdilər. SSR-nin saxlanmasını tələb edirdilər. Bax, həmin insanlar, müstəqillik əleyhinə olanlar sonradan hakimiyyətə gələndilər və Azərbaycan xalqının bu müstəqilliyin verdiyi bəhrələrdən faydalanmasına sədd çəkdilər, mane oldular və Azərbaycanın sərvətlərini, büdcəsini talamağa başladılar. Ona görə də təəssüf ki, Azərbaycanda müstəqillik idealları, dövlət müstəqilliyi günü bayramı çox belə sönük keçirilir. Demək olar ki, keçirilmir neçə illərdir. Azərbaycanın müstəqilliyinə səs vermiş ilk qadın deputatlardan birisiniz. Müstəqilliyin tarixi dərsləri nədir bugün Azərbaycan üçün? Tarixi dərsləri odur ki, millət özünü dərk elədi. Mənə belə gəlir. Məsuliyyət hiss elədi, o hərəkata başladı. Amma indi davam eləməməyin çətinlik çəkilir. Çünki müəyyən qədər pesimizm var adamlarda. Bunu davam edir. Düzdür ya yox. Yaxşı hərəkat edir, gözəl hərəkat edir. Xalq oyanmışdı. Özünə dərk etmişdi. Bunu davam olmaz. O həvəs, mən etiraf edirəm. Çoxdan bu işlər içində sönüb biraz. Azərbaycanın müstəqilliyinin tarixi dərsləri nədir sizin üçün? Azərbaycanın müstəqilliyinin tarixi dərsləri tapdıq və tək bizdən əlaqədar deyil. Beynəlxalq şuurda Azərbaycanın müstəqilliyi həmişə yaşayırdı. Alimlərimiz tərəfdən, ziyalılarımız tərəfdən, 30-cu ildə Kəlbəcərdə xalq üsyanı, nə bilim, başqa şeylər və o yanğı atəş idi içimizdə, xalqımız da müdafiə elədi, biz ona nail olduq. Azərbaycanın müstəqilliyinin memarı Azərbaycan xalqıdır. Aparıcı qüvvəsi xalq cəbhəsi idi, sən də o dedin, səndən bilirdi, hamımız bilirdi. Tarixi dərsləri nədir? Tarixi dərsləri bilirsiniz, çox onun bir dəqiqəni izah eləmək olmaz. Biz tarixi dərsləri o idi ki, biz o biri ölkələrdən, Pribalt ölkələrindən, o biri ölkələrdən fərqlidir. Pribalt ölkələrində Kommunist Partiyasının rəhbərləri, baş nazirlər milli azadlıq hərəkatına qoşuldu. Bizdə maneçilik çox idi. Ona görə azadlığı istəyən xalqlar mənə elə gəlir ki, bizim hərəkatdan gəlib dərs götürməlidir. Sizin fikrincə müstəqilliyin tarixi dərsləri nədir bugün üçün? Müstəqilliyin tarixi dərsləri odur ki, Azərbaycan xalqı istiqlala layiq və qadir bir xalqdır və əsas ikinci də ondan ibarətdir ki, dərs demək olar olmaz bilmirəm, ondan ibarətdir ki, Azərbaycan xalqı, hər bir Azərbaycanı düşünən şəxs dərk etməlidir ki, Azərbaycan istiqlalının qarşısında Rusiya kimi, Rusiya imperiyası kimi bir faktor var və bu faktor bizim istiqlalı məhdudlaşdıran, onun bəhrələrinin ortaya çıxmasını çətinləşdirən bir amildir. Bu iki amili nəzərə alaraq xalqımız istiqlalını gücləndirməyə, müstəqilliyini gücləndirməyə və bu Azərbaycanın demokratik yolla inkişaf etməsini, ərazi bütövlüyünü təmin etməsini, xalqımızın azad, ləyaqətli, firavan yaşamasını təmin etməyə çalışmalıyıq.